sigaret çekmek sizin sıhhatinize ziyandır. İster yerli sigaretler, isterse de ecnebi sigaretler. Biz ise Krasnokrestovskaya küçəsindeki tarixi mülklerle menden sağ tarafta cüt nömreyle nişanlanmış binalarla sizi tanış etmekte devam edirik. Hörmətli piyadalar, lütfən yolu keçərkən svitoforun işığına diqqət yetirin və yolu hardan gəldi deyil, mütləq bunun üçün xüsusi nəzərdə tutulan hissələrdən keçin. Polisin dayanmasına diqqət yetirməyin. Polis keçdikdən sonra yolu yenə də hardan gəldi keçmək nəzərə alın ki, mədəniyyətsizlikdir. Lütfən. Biz isə sirdaş olaraq mövzumuzu davam etdiririk. Dayandığım bu küçə indi Lermontov. Bir zamanlar isə Çəmbərəkən küçəsi adlanırdı. Bakıdakı küçələrin əksəriyyəti Rus adları ilə adlandırılmışdı inqilabdan əvvəlki dövrlərdə. Yalnız təktük yer adları ilə məşhur olan küçələrə məhz milli adlar verilirdi. Çəmbərəkənskaya, Çəmbərəkən küçəsi həmin o küçələrdəndir. Niyə görə mən bu küçəni xatırladım? Həmin o küçə Çəmbərəkən. İndiki Lermontov küçəsi, Krasnokrestovskaya, Şeyx Şamil küçəsi ilə kəsişən İlk küçədir. Əgər ki biz İstiqlaliyyət və ya Nikolayevska küçəsini nəzərə almasaq, biz bu küçədə yerləşən mülklərlə sizi tanış etməkdə davam edirik. Sirdaş. Bu binalara baxdıqca doymaq mümkün deyil. Mənim şəhərimdə olan gözəl binaların qarşısından keçərkən ayaq saxlayın bircə anlıq da olsa. Təbii ki, boş vaxtlarınızda və bu binaların gözəlliyindən siz də zövq alın. Şəhər salma mədəniyyəti nə dərəcədə yüksək olmuş, sadəcə olaraq başımızı aşağı dikib keçməyək. Ətrafa, bu gözəlliyə diqqət yetirək. Bu bizim doğma şəhərimizdir. Sirdaş. İndi isə Krasnokrestovskaya küçəsi 8 ünvanda yerləşən və 1896-cı ildə Yevgeni Skibinskinin inşa etdirdiyi bu iki mərtəbəli binaya diqqət yetirək. Klassik üslubda kapitalizm dövrünün ən bariz nümunələrindən biridir və klassik simmetriya oxuna riayət olunmuş mülklərdəndir. Bina iki mərtəbəli inşa edilmişdir, fəqət yerin reliefi nəzərə alınaraq o aşağı hissədən üç mərtəbəli təəssüratı da bağışlaya bilər. Burada biz başqa küçələrdə rast gəlmədiyimiz daha bir amilə diqqət yetirəcəyik. Bu 8 və onun yanındakı 10 nömrəli binalar hər ikisi təxminən eyni dövrdə inşa edilib. Onların üstü 50-ci illərdə əlavə olunub. 3-cü mərtəbə və maraqlıdır. Həmin xüsusiyyətlə 10 nömrəli binada bir daha əyanı olaraq tanış olacaqsınız hələlik isə. Binanın 2 girişi var. Əsas qapı girişi və həyət. Onların üzərindəki sütunlu hissələrə diqqət yetirək. Bunlar həqiqətən çox gözəl bir memarlıq abidəsidir. Yan tərəflərdə olan kiçik ölçülü eyvanlar ortadakı iri eyvanlardan bir qədər formasına və ölçülərinə görə fərqlənir. Pəncərələr, pəncərələrin üstündəki arxitektura naxışları nə dərəcədə ustaların bu binaya diqqət yetirməsindən xəbər verir və təbii ki, memar Skibinski özünün bütün bacarığını və bütün yerli xüsusiyyətlərə xas olan arxitektura üslublarını bu binada təzahür etdirə bilib. Pəncərələrin formaları biri ikinci və üçüncü mərtəbələrdə digərlərini təkrarlamır. Qeyd etdiyim kimi, üçüncü mərtəbə Sovet dövründə, 50-ci illərdə əlavə olunduğundan bir qədər fərqlidir. Amma ona biz hələ irəlidə diqqət yetirəcəyik. Çünki iki bina bir-birindən bir qədər fərqli olduğu halda onların üstü təxminən eyni ölçüdə inşa edilib. Deməli, 3-cü mərtəbədə 8 nömrəli keçmiş binada hündürlük 1, 10 nömrəli binada ondan bir qədər hündürdədir. Bu binayla da mənim müəyyən xatirələrim var. Məktəb yoldaşım 132 nömrəli məktəbdə bir sinifdə təhsil aldığımız 1-ci sinifdən 10-cu sinifə qədər olan yoldaşlarımdan biri nənəsi ilə məhz bu binaya gələrdi və biz də onu yola salarkən bəzən bloka daxil olar,
zarafatlaşar və həmin o xatirələri indi yenidən canlandırmaq çox xoş bir təsir bağışlayır. Bir daha xatırladım ki, Krestovskaya, Şeyh Şamil küçəsi keçmiş 8, indiki 18-dən 20-yə qədər olan 1896-cı ildə Yevgeni Skibinskinin layihəsinin müəllifi olduğu bina ilə sizi tanış etdik. ...1899-cu ildə bu bina inşa edilib. Fikir verirsinizsə, binalar 3 il fərqlə inşa edilib, amma təxminən eyni, nisbətən eyni arxitektura üslubuna malikdirlər. Təəssüflər olsun ki, bu binanın arxitektorunu, memarının adı tarixdə qalmayıb, amma bina çox gözəldir və xüsusi arxitektura üslubları var. Naxışlardan bir o qədər də istifadə olunmasa da, parlaq və vurğulanmış mərkəzlə stilində inşa edilib. Diqqət edirin, birinci və ikinci mərtəbə yuxarıdan 3 pəncərə və eyvan olmaqla sanki bir qədər irəliyə çıxarılıb. Binanın əsas vurğulayan cəhətlərdən biri də budur. Tam simmetriya riayət olunmaq etibarilə bu bina inşa edilib. Həyat qapısı onun yaxınlığında, yanında bloka giriş və hər tərəfdən 3 pəncərə. Bütün bina boyu, birinci və ikinci mərtəbədə biz buna rast gələ bilərik. Pəncərlərin forması da çox qəşəngdir və daş üzərində işləmələr bir o qədər çox olmasa da klassik arxitektura üslublarından və eninə zolaqlardan geniş istifadə olunub. Və bir də qeyd etdiyim kimi Krasnokrestovskaya 8 və 10 nömrəli binaların üstü eynidir. Üçüncü mərtəbə 50-ci illərdə əlavə olunmaqla binanın birinin digərindən hündür olması nəzərə alınmaqla bir neçə santimetr tavan tam eyni ölçüdədir. Bu da maraqlı yeniliklərdən biridir. Vaxtı ilə Azərbaycan elminə, fizika elminə xidmət göstərmiş Abbasqulu Abbaszadə bir zamanlar yaşamışdır. Krasnokrestovskaya, Şeyh Şamil küçəsi 12 ünvanda yerləşən növbəti bina haqqında nələri söyləmək olar? Diqqət yetirsəz, binanın iki ayrı-ayrı hissədən ibarət olduğu gözünüzdən qaçmayacaq. Hətta iki tarixə rast gəlirik. Giriş, həyətə giriş qapısının üzərində 1895 yazılıb. Həmin dövrdə salınan ilk binalar kimi bu bina inşa edilib. Birinci mərtəbə qeyd etdiyimiz kimi 1895-ci ildə